Su içməyin faydaları. 1. Arıqlamağa kömək edir. Əgər siz də kilolarınızdan qurtulmaq istəyirsinizsə, hər gün bolca su için. Bu, heç bir pəhriz saxlamadan arıqlamağın ən asan yoludur. 2. Metabolizmanız sürətlənir və beləliklə də gün ərzində enerjiniz də artmış olur. 3. Saç dökülmələrinə kömək edir və saç köklərini gücləndirir. 4. İsti su bədəni nəm tutduğu üçün kəpəklərdən də qurtulmuş olarsınız. 5. Qocalmağın qarşısını alır. Sızaqlardan və qara nöqtələrdən qurtulmağa kömək edir. 6. Burun və boğaz yollarını təmizləməyə kömək edir.